Dövlət idarəçiliyinin təkmilləşdirilməsində, ölkədə səhiyyə sisteminin və tibb təhsilinin formalaşdırılmasında akademik Əziz Əliyevin əvəzsiz xidmətləri var. Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev Əziz Əliyev bibliografiya kitabının təqdimatı zamanı belə dedi. Bildirdi ki, Əziz Əliyev və onun ailəsi daim bilik, savad, yaradıcılıq və mədəniyyət amilləri daxilində yetişib. Əziz Əliyev uşaqlıqdan həkim olmaq istəyir. Və o həkimliyə də nail oldu. Lakin onun həkimliyi hansısa konkret bir insana yardım etməklə məhdudlaşmadı. Bu həm də böyük səhiyyənin təşkilatçısı kimi çıxış elədi. Böyük dövlətlərinin inkişafını təmin edən şəxslərdən biri kimi öz məqsədlərinə nail oldu və insanların rifahına, cəmiyyətin inkişafına verdiyi töhfə düşünürəm ki, ayrılıqda götürülmüş bir həkimin hansısa fərdə etdiyi yardıma bərabərdir. Milli Məclisin üzvü Aydın Mirzəzadənin sözlərinə görə, akademik Əziz Əliyev azərbaycançılıq məfkürəsinin qoruyub saxlamağa, çalışdığı bütün sahələrdə yenilik etməyə, yeni kadrların yetişdirilməsinə xüsusi diqqət yetirib. O tarixin elə bir zamanında Azərbaycan xalqını təmsil etdi ki, 1920-ci ildə Azərbaycan milli dövlətçiliyi artıq məhv oldu və yeni yaranan hakimiyyət Azərbaycan tarixini, mədəniyyətinin öyrənilməsində, Azərbaycan kadrlarının irəli çəkilməsində bir çox maraqlı deyildi. Əziz Əliyevin isə rus təhsil olması, eyni zamanda çalışdığı sahələrdə özünü çox qabiliyyətli bir işçi kimi göstərməsi qısa bir zamanda bir çox sahələrdə ona yüksək vəzifələrinə etibar edilməsinə, ən əsası isə Azərbaycanda quruculuq işlərində potensialından istifadə edilməsinə gətirib çıxartdı. Bibliografiyada alimin əsərləri, həyat və yaradıcılığına dair 1933-cü ildən 2017-ci ilədək geniş bir dövrü əhatə edən ədəbiyyat öz əksini tapıb. Bibliografik göstərici Azərbaycan və rus dillərində tərtib edilib. Materiallar bölmələr daxilində xronoloji prinsiplə, daxildə isə əlifba sırasına uyğun olaraq qruplaşdırılıb. Bununla yanaşı, Milli Kitabxanada Əziz Əliyev elektron məlumat bazası da yaradılıb. Alimin həm əsərlərini, həm məqalələrini Azərbaycan və rus dilində bu bazada yerləşdirmişik. Bundan əlavə onun haqqında əvvəla görkəmli insanların sözlərini istatlarda yerləşdirmişik. Sonra onun haqqında kitabların tam mətnlərini yerləşdirmişik. Onun haqqında məqalələrin tam mətnlərini Azərbaycan və rus dilində yerləşdirmişik. Bundan əlavə onun həyatında qazandığı mükafatları, orden və medalları haqqında informasiyalar vermişik, aldığı hədiyyələri göstərmişik. Əziz Əliyev bibliografiya kitabı Prezident İlham Əliyevin görkəmli alimin anadan olmasının 120 illik yubileyinin dövlət səviyyəsində keçirilməsi ilə bağlı imzaladığı sərəncam çərçivəsində çap olunub. Xəyali Əziz, Rüfət Ələkbərov, CBC.